Bakı Nəqliyyat Agentliyi ilə BMC Avtomativ Sənaye və Ticarət şirkəti arasında anlaşma protokolunu Bakı Nəqliyyat Agentliyinin baş direktoru Vüsal Kərimli və BMC Avtomativ Sənaye və Ticarət şirkətinin idarə heyətinin üzvü Taha Östürk imzaladılar. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi ilə BMC AS şirkəti arasında anlaşma protokolunu Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin idarə heyətinin sədri Salih Məmmədov və BMC Avtomativ Sənaye və Ticarət şirkətinin idarə heyətinin üzvü Taha Östürk imzaladılar. Azərbaycan Respublikasının Kiçik və Orta Biznesin İnkişaf Agentliyi və Türkiyə Respublikasının prezidenti yanında İnvestisiya ofisi arasında anlaşma memorandumunu Azərbaycan Respublikasının Kiçik və Orta Biznesin İnkişaf Agentliyinin idarə heyətinin sədri Orxan Məmmədov və Türkiyə Respublikasının prezidenti yanında İnvestisiya ofisinin sədri Burak Dağlıoğlu imzaladılar. Azərbaycan Respublikası ilə Türkiyə Respublikası arasında media sahəsində strateji əməkdaşlıq haqqında anlaşma memorandumunu Azərbaycan Respublikası prezidentinin köməkçisi Hökmat Haciyev və Türkiyə Respublikası prezidenti administrasiyasının, İctimaiyyətlə Əlaqələr İdarəsinin rəhbəri Fəxrəddin Altun imzaladılar. Azərbaycan Respublikası Hökuməti ilə Türkiyə Respublikası Hökuməti arasında qarşılıqlı olaraq vizadan azad etmə haqqında 2020-ci il fevralın 25-də Bakı şəhərində imzalanmış sazişə dəyişikliklər edilməsi haqqında Azərbaycan Respublikası Hökuməti ilə Türkiyə Respublikası Hökuməti arasında bir sətli protokolu Azərbaycan Respublikası Xarici İşlər Naziri Ceyhun Bayramov və Türkiyə Respublikasının Xarici İşlər Naziri Mövlud Çavuşoğlu imzaladılar. Qeyd edək, oktyabr onda Bakıda keçirilən qələbə paradı münasibəti ilə hazırlanan Zəfər paradı adlı poçt markası və birinci gün zərfləri dövrəyə buraxılacaq. Prezident İlham Əliyev və prezident Rəcəb Tayyib Ərdoğan zərfləri birinci gün möhürü ilə möhürlədilər.